Yolda bir yol var uzakta. O yol bizim yolumuzdur. Dönmesek de varmasak da o yol bizim yolumuz. Sağ ol. Gələcəkdə bəli, Azərbaycan birləşəcək. Amma bunun üçün elə belə bir mübarizə lazımdır, dəyanət lazımdır, güc lazımdır. Yuvası, yurdu dağılmış millətimiz var. Qarabağımız dağılıb, evlər dağılıb, 1 milyon qaçqınımız var. Faciəni onlar çəkir. Siz də bir mənəvi əziyyət çəkmişsiniz. Mənə görə əziyyət çəkmişsiniz. Mənə görə Qırmızda, Onuzda, Xəzmərdə, Şələkidə, Vənətdə qaçıqlıq olub, qarşı durma olub, əsəb olubdur. Sadəcə mən istərdim ki, siz onu mənə bağışlayasınız. Haqqınızı halal eləyəsiniz. Sizə qoy, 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 qoy.